Sadəcə baxacaq, anturaja diqqət edəcək, yoxsa kitab oxuyacaq? Bu bir sualdır. Amma biz bilirik ki, əgər bizim studiyamızda hazırda Mərkəzi Elmi Kitabxananın əməkdaşları dəvətlidirlərsə, biz söhbətimizi başlayıb... Bax, hal-hazırda görüntülər gedir Emil Kitabxanada və hazırda həmin təşkil olunan kitabxanada bət varsa, insanlar bu cür yararlana bilərlər işıqlı kitabxanalardan. Çox maraqlıdır. 5 min dedin, bəs 1 milyon 330 mindən... Göyüşlü, xoş gördük, sabahınız xeyir olsun və həmin kitabxananın fondların formalaşması bölməsinin əməkdaşı Göncə Cəlilova. Sabahınız xeyir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Mərkəzi Elmi Kitabxanada saxlanılan qədim kitabların təqdimat mərasimi keçirilib. Şübhəsiz bu haqda da danışmağa dəyər, amma bir qədər tarixə ekskurs etsək, bu kitabxana ilə bağlı elə maraqlı faktlar var ki, efir öncəsi bizə bəhs etdiniz. Hazırda biz nədən xahiş etməyək ki, onlarla tamaşaçılarla da görüşəsiniz? Yaradılmışdı o zaman və 23-cü ildə həmin cəmiyyətin təşkilatçılığı ilə bu kitabxananın əsası qoyulubdur və bizim görkəmli ziyalılarımız Nərmana kimi fəaliyyətini davam elətdirir və Elmər Akademiyası sisteminə daxil olan bütün institutların kitabxanalarına bir növ həm də metodiki rəhbərliyi həyata keçirir və 5 mərtəbəli yeni binada fəaliyyətini davam elətdirir. Bu da şübhəsiz əsas şərtlərindən biridir. Bəli. Mən sizə deyim ki, burada çox saylı oxucu zalları və mən bayaq qeyd elədim, dövlətimizin inkişafı nəticəsində, elm-texnologiyanın inkişafı bizim kitabxanada da öz əksini göstərir və kitabxananın yeni dövrdə fəaliyyəti açılışdan sonra 2015-ci il sentyabr ayından da oxucuların istifadəsinə verilmişdi və o zaman və bizim kitabxananın vasitəsilə oxucularımız dünyanın ən müxtəlif və məşhur elmi jurnallarına girişini məhz həmin bu məhv olma təhlükəsində olan, yəni çox qədim olan kitablardan başlamışıq. Fondun formalaşmasında elə bizim studiyamıza təşrif buyuran Göncə xanımın da əməyi var desək, səhv etmiş olmaq. Doğru mu fikirləşirik? Göncə xanım, bax, kitabxanan işinin təşkil, kitabxana işinə təsir edir. Və sözsüz ki, bu yaxınlarda üzə çıxarılan bu 10 kitabın təqdimat mərasimi keçiriləndə də orada bir çox çıxışlarda qeyd olundu ki, bu təkmillərdən gəlin söhbət açıq. Hansı istiqamətdə bu işlər aparılır? Necə olub ki, kitablar ərsəyə gəlib? Məlumatlarla zəngindir. Ən qədim kitablar, Nadir Fondda mövcud olan ən qədim 10 kitab qiymətləndirilməsinin aparması üçün mütəxəssislərə müraciət etmişik. Təbii ki, bu dəyərli kitablar olduğundan qiymətsizdirlər. Onu nəzərdə çatdırım ki, bu kitablar nələr əks olunur bu kitablarda, hansı mövzular əks olunur, təbii ki, bu mütəxəssislərə müraciət olunur. Yəqin ki, ilk versiyalar var. Təxmini, məsələn, əgər elmi kitabxanada saxlanılan fondda kitablardırsa, yəqin ola bilər ki, o dövrün hansı dövrə gedir çıxır bu əsərlər? Ən qədiminin 1508 ilə nəşr olub. Hal-hazırda elektron katalog yaradılıb Nadir Fondumuzda və hal-hazırda Nadir Fondda 150-yə yaxın olan kitab xüsusi qutularda mühafizə olunur, zədə alınmış kitablar xüsusi qutularda mühafizə olunur. Hal-hazırda bir tədbir təşkil edəsiniz, onları təqdim edəsiniz. Biz Mərkəzi Elmi Kitabxanada hər həftənin 4-cü günü nəinki həm Azərbaycanın canlı şəkildə toxunmaq. Hiss etmək mümkündür mü? Mümkün olacaq, belə bilmir. Bundan yaxşı nə şərait ola bilər? Gəlin, baxın, mütəalə edin. Əslində, məsələn və bir illik kart əldə eləyərək bu oxucu hüququ qazansın və biz ən qədim kitabları və ən qiymətli kitabları təbii ki, xüsusi olaraq mühafizəbizən kitabxana sisteminin xüsusi qorunmalı olan bir sahələridir. Yəni, onu deyək ki, hər bir şəxsi gəldikdə ona variantına baxmasını, oxumasını təqdim eləmək nəzərdə tutur. Yəni, bəyənləmək üçün bir növ elə kitabın qatalıq şəkildə. Bəli, bəli. Amma qorunması üçün hər bir oxucuya bunu təqdim eləsək, biz bunun qorunma məsələsi problemə ola bilər.